Ukrayna Prezidenti Vladimir Zelenski ölkənin Avropa Birliyinə üzv olması üçün sənədi imzalayıb. Bu barədə Ukrayna Ali Radası məlumat yayıb. Ukrayna Başnaziri Deniz Şimqal deyib. Stat. Ukraynalılar çoxdan sübut ediblər ki, biz hamımız Avropa Birliyinin ayrılmaz hissəsiyik. Artıq bunu kağız üzərində göstərməyin vaxtı çatıb. Ukrayna Avropa Birliyinə üzvlük üçün xüsusi prosedur əsnasında müraciət edir. Biz tərəfdaşlarımıza göstərdikləri dəstəyə və operativ qərarlara görə minnətdarıq. Statın sonu.